Hər vaxtınız xeyirli olsun, hörmətli izləyicilər. Bu günləri sizə Mərdəkanda Teymur Quliyev bağına yaxın gözəl bir həyət evimizi təqdim edəcəyik. Bu evimiz yerləşdiyi yerə görə həm dənizə yaxındır və ümumilikdə əsas yoldan 300-400 metr məsafədədir. Ümumilikdə həyətimiz 12 sotdan ibarətdir. Həyətin iki yanından girişi var, giriş sahəsi var. Biz hal-hazırda birinci tərəfdən girmişik. Bu sahədə gördüyünüz kimi belə bir meyvə talvarı var və qaraj sahəsinə giriş var. Mən sizə qaraj sahəsini və birinci mərtəbəni ümumilikdə təqdim edəcəm ətraflı olaraq. Hal-hazırda biz bir daha bildirim ki, evimizin giriş sahəsindəyik. Həyət yanı sahəmizin giriş sahəsindəyik. Belə bir geniş həyət yanı sahəsi var. Bu sahəyə rahatlıqla 3-4 avtomobil yerləşə bilər. Bu yerdə deməli, hovuz düzəldilib, su hovuzu düzəldilib. Deməli, hörmətli izləyicilər, bu sahədə də bizdə əlavə olaraq evin arxa tərəfidir. Bu sahə belə bir əl damı kimi istifadə olunur. Amma lazım gələrsə, başqa bir belə deyək, tikinti məqsədi ilə, otaqlar məqsədi ilə də təmir olunub istifadə oluna bilər. Belə bir sahəsi var, evin arxa tərəfidir. İndi isə keçək həyət yanı sahəmizə. Mən sizə ətraflı olaraq evlərlə tanış edəcəm. Onu da bildirim ki, həyət yanı sahəmizdə gördüyünüz kimi meyvə ağacları, o cümlədən dekorativ ağaclar mövcuddur. Əlavə olaraq iki tikili ev var. Biri təmirli evdir. Hal-hazırda biz həmin evin birinci mərtəbəsinin sahəsindəyik və əlavə olaraq bu tərəfdə gördüyünüz yarı tikili iki mərtəbəli evimiz var. Bu sahə bizdə belə bir qapalı beşetka sahəsidir. Həyət yanı sahəmiz dörd bir tərəfdən meyvəli ağaclarla, o cümlədən dekorativ ağaclarla təmin olunub. Yaşıllıqdır gördüyünüz kimi, yəni yay aylarında rahatçılıqla istirahat edə bilərsiniz. Əlavə olaraq onu da bildirim ki, qaz, su, işıq və bütün kommunallar yerli yerindədir. Bütün sayğaclar və s. hər bir şey əla bir vəziyyətdədir. Bu həyət yanı sahəmizin digər girişidir. Mən sizə ilk növbədə yarı tikili evimizi təqdim edəcəm. Gördüyünüz kimi iki mərtəbədən ibarətdir və dörd otaqlıdır. Deməli, bu tikilimizin birinci mərtəbəsində zal otağı və mətbəx otağı, ikinci mərtəbədə isə yataq otaqları var. İndi isə mən sizə ətraflı olaraq həmin gördüyünüz bu iki mərtəbəni yaxından təqdim edəcəm. Həyətində əlavə olaraq 56 metr dərinliyində olan su quyusu var. Deməli, hörmətli izləyicilər, biz hal-hazırda həyət yanı sahəmizin bağ zonasındayıq. Əlavə olaraq gördüyünüz kimi su çənimiz də var, işıqlandırmamız da var. Yəni, bu tikilidə hər bir şey nəzərə alınıb. Geniş, gördüyünüz kimi, bağ sahəsi var. Bu sahədə sanitar qovşaqdır, təmin olunub. Mən sizə ətraflı olaraq bütün rakurslardan evimizi təqdim edirəm. Bu bizim ikinci evimizdir. Yəni, yaşayışa yararlı, hal-hazırda istifadə olunan ikinci evimizdir. Bu isə bizim birinci evimizdir. Yəni, rahatçılıqla iki ailə yaşaya bilər. Əlavə olaraq onu da bildirim ki, hörmətli izləyicilər, evimizin, yəni hazır tikili evimizin aşağı hissəsində obyekt də var. Yəni, obyekt kimi də istifadə oluna bilər. Biraz sonra mən sizə onu da təqdim edəcəm. Gördüyünüz kimi, bütün hər bir şey nəzərə alınıb, tikinti zamanı, keyfiyyətli materiallardan istifadə olunub. Hər bir şey sərgəli vəziyyətdədir. İndi isə keçək evin digər tərəfinə. Mən sizə digər evin girişini təqdim edəcəm. Bu sahədə də gördüyünüz kimi üzüm talvarı təmin olunmuşdur. Ümumilikdə bir daha bildirim ki, 12 sotdadır evimiz, sənədimiz çıxarışdır. Bütün suallarla bağlı ekranda gördüyünüz nömrələrlə əlaqə saxlaya bilərsiniz. Evimiz birbaşa olaraq ev sahibindən satılır, bu gözəl həyət yanı sahəmiz. Yəni, ortada vasitəçi yoxdur. Birbaşa olaraq ekranda qeyd olunan nömrələrlə əlaqə saxlayıb, gəlib ətraflı olaraq yerində evlə, həyət yanı sahələrlə tanış olub qiymətlər adlaşa bilərsiniz. Bu bizim evimizin digər girişidir. Buradan da əsas yola çıxış var. Sadəcə hal-hazırda istifadə olunmadığından qapalı şəkildədir. İndi isə biz keçəcəyik evin
birinci mərtəbəsinə. Bu sahədə hazır olan obyekt üçün yararlı sahə var. Əlavə olaraq sauna kimi və hovuz kimi istifadə oluna biləcək sahə var. Hər biri mən sizə bir-bir təqdim edəcəm. Deməli, hörmətli izləyicilər, biz hal-hazırda tikilimizin birinci mərtəbəsindəyik. Bu sahədə gördüyünüz kimi belə bir zal sahəsi var. Bu zal sahəsi lazım gələrsə obyekt kimi istifadə oluna bilər. Ümumilikdə bütün yaşayış sahəsi obyekt kimi istifadə oluna bilər. Yəni, baxça kimi, yataqxana kimi, belə deyək, yay düşərgəsi kimi istifadə oluna bilər. Rahatçılıqla belə bir geniş sahəsi var. Deməli, hörmətli izləyicilər, biz hal-hazırda birinci mərtəbədə olan tikilinin birinci qaraj sahəsindəyik. Bura rahatçılıqla gördüyünüz kimi iki avtomobil yerləşə bilər. Evimizin isitməsi ümumilikdə qazanxana tərəfindən təmin olunur. Yəni, kombi sistemi kimi istiliyi var. Qazanxana rahatçılıqla bütün evin istiliyini təmin edir. Yəni, tam olaraq geniş ərazisi var. Ümumilikdə bir daha bildirim ki, 12 sotdadır. Deməli, bu tikilinin yaşayış sahəsi təqribi olaraq 600-650 kvadrat metr təşkil edir. Tək birinci mərtəbə buzal sahəsi təqribi olaraq 150-200 kvadrat metr olar. İndi isə mən sizə birinci mərtəbədə olan digər otaqları bir-bir təqdim edəcəm. Bir daha bildirim ki, evimiz sahibindən satılır. Evimiz sahibindən satılır və ortada vasitəçi yoxdur. Bura gördüyünüz kimi hal-hazırda istifadə olunmadığı üçün kladovka şəklində tikilib. Amma lazım gələrsə, buranı da əlavə bir otaq kimi istifadə etmək olar. Hal-hazırda birinci mərtəbədə böyük bir zal sahəsi, qaraj sahəsi. Əlavə olaraq, gördüyünüz kimi belə bir sauna sahəsi var. Hal-hazırda bir daha bilirim ki, istifadə olunmadığından artıq əşyalar yığılıb. Amma əl gəzdirilsə və təmir olunsa, böyük bir sahəli ev kimi istifadə oluna bilər. Bu sahə gördüyünüz kimi hovuzdur. Sadəcə bir daha bildirim ki, istifadə olunmur. İçəri tərəf, yəni hamam otağı kimi istifadə olunurdu. Hamam otağı kimi istifadəsi nəzərdə tutulmuşdu. Baxın, belə bir sahəsi var, geniş sahəsi var. Mən sizə qiyməti biraz sonra qeyd edəcəm. Hal-hazırda istəyirəm ki, bütün həyətiyyənin sahələr və otaqlarla tanış olasınız, hörmətli izləyicilər. İndi isə mən sizə sonuncu, birinci mərtəbə üçün nəzərdə tutulmuş sonuncu otağımızı təqdim edəcəm. Bir daha zal sahəsinə nəzər yetirək. Belə bir zal var. Deməli, hörmətli izləyicilər, biz hal-hazırda birinci mərtəbənin mətbəx sahəsindəyik. Gördüyünüz kimi qaz, su, işıq, bir daha bildim ki, bütün kommunallar yerli yerindədir. Sayğaclar və s. hər bir şey var və sənədimiz bir daha bildim ki, çıxarışdır. Yəni, həm ev kimi, həm obyekt kimi çox gözəl bir variantdır. Böyük bir baxca kimi, yay düşərgəsi kimi, istirahət zonası kimi obyekt axtaranlar üçün əla bir təklifdir. Ümumilikdə bir daha bildirim ki, evin öz sahəsi 600-650 kvadrat metr təşkil edir. İndi isə biz çıxacaq ikinci mərtəbəyə. İkinci mərtəbədə də bizdə əlavə olaraq 5 otaqdır, 2 geniş zal və 3 yataq otağımız var. Deməli, hörmətli izləyicilər, biz hal-hazırda evin ikinci mərtəbəsindəyik. Bu sahədə də gördüyünüz kimi geniş zal sahəsidir, xol sahəsi zal tipli təmir olunub. Ümumilikdə ikinci mərtəbənin xol sahəsinin görünüşü belədir. Buradan pəncərələr birbaşa olaraq öz həyətinə açılır. Yəni, qonşunun divarı hasarı evin görünüşünü kəsmir, evə birinci işıq düşür. Ətraflı olaraq videoya tam olaraq baxıb, bütün nüanslarla tanış ola bilərsiniz. Ekranda gördüyünüz nömrələrlə əlaqə saxlayın, gəlib ətraflı olaraq yerində evlə tanış olub qiymətdə razılaşın. Mən sizə ilk növbədə, ikinci mərtəbədə istirahət zonası, yəni zal zonasını təqdim edəcəm. Belə bir geniş gördüyünüz kimi zal istirahət otağı təmin olunub. Buradan bir daha bildirim ki, öz həyətinə gözəl bir mənzərə açılır. Geniş pəncərələri var, işıqlı pəncərələri var. Əlavə olaraq, bu tərəfdən də mən sizə xol sahəsini təqdim edirəm.
Bir daha bildirim ki, obyekt kimi, yəni yay düşərgəsi, bağça, məktəb, istirahat zonası kimi obyekt axtaranlar üçün əla bir variantdır. İndi isə keçək otaqlarımıza, mən sizi otaqlarla tanış edəcəm. Deməli, hörmətli izləyicilər, biz hal-hazırda ikinci mərtəbədə olan birinci deməli, otağımızdayıq. Bu otaq zal tipli otaqdır, geniş bir otaqdır. Hər bir şey təmir zamanı nəzərə alınıb, evin ümumi istiliyi qazanxana tərəfindəndir. Yəni, evlər, otaqlar istidir. Ümumilikdə bu otağın təqribi olaraq ölçüsü 40 kvadrat, 45 kvadrat olar. İndi isə mən sizə ikinci otağımızı təqdim edirəm. Bu otaq da bizdə yataq otağıdır. Bütün otaqlarda istilik sistemi təmin olunmuşdur. Bir daha bildirim ki, həm ev kimi və daha çox obyekt kimi ərazi axtaranlar, yaşayış zonası axtaranlar üçün əla bir variantdır. Ekranda gördüyünüz nömrələrlə əlaqə saxlayın. Bu nömrələr birbaşa olaraq ev sahibinin nömrəsidir və gəlib ətraflı olaraq evlərlə tanış olub qiymətlər əlaşa bilərsiniz. İndi isə keçək növbəti otağımıza. Bu otaq da bizdə növbəti bir yataq otağıdır. Gördüyünüz kimi hər bir şey səliqəli vəziyyətdədir. Bir daha bildirim ki, 12 sotdadır, sənədimiz çıxarışdır, yerləşdiyi yer Teymur Quliyev parkına yaxın bir ərazidədir, Mərdəkəndə və əsas yoldan 200-300 metr içəridir, əlavə olaraq dənizə də yaxın bir ərazidədir. İndi isə keçək növbəti otaqlara. Deməli, hörmətli izləyicilər, biz hal-hazırda evimizin digər tərəfindəyik, xolun digər başındayıq. Bu ərazidə də bizdə bir neçə otaqdır. Mən sizə ilk növbədə qonaq otağımızı təqdim edirəm. Bu otaq gördüyünüz kimi belə bir geniş otaqdır. Zal kimi də istifadə oluna bilər, qonaq otaq kimi də istifadə oluna bilər. Hər bir şey səliqəli şəkildədir, gözəl bir şəkildədir. Mən sizə bir-bir otaqların hər birini təqdim edirəm ki, bütün suallarınıza cavab tapa biləsiniz. Əlavə olaraq, videonun altında şərh bölməsində öz suallarınızı, evlə bağlı suallarınızı yaza bilərsiniz. Deməli, hörmətli izləyicilər, bu bizim növbəti otağımızdır. Bu otağın həm mən girdiyim sahədən də girişi var və bu tərəfdən də giriş var. Gördüyünüz kimi, bu otaqda da hər bir şey səliqəli şəkildədir. Bütün ev boyu qazanxana vasitəsilə istilik təmin olunub. Deməli, hörmətli izləyicilər, biz bəyəki otaqdan da xol sahəsinə çıxdıq. Bu sahədə bizdə hamam və tualet otaqlardır, yəni sanitar qovşaqdır. Gördüyünüz kimi hər bir şey nəzərə alınıb, bütün aksesuarlar yerli yerindədir. Mən sizə bir-bir təqdim edirəm. Belə bir iki İçəridə sanitar qovşağımız var, bütün aksesuarlarla təmin olunmuş şəkildə. Yəni, hər bir şey yerli yerindədir. Sadəcə, gəlib ətraflı olaraq yerində bu sahələ, yaşayış yeri ilə tanış olub, qiymətlər razılaşa bilərsiniz. Deməli, hörmətli izləyicilər, biz hal-hazırda mətbəx zonasına giririk. Onu da bilirim ki, hörmətli izləyicilər, mətbəx zonasında bütün lazımı aksesuarlar yerli yerindədir, mətbəx mebeli gördüyünüz kimi yığılıb.
genişdir, işıqlıdır. Bütün otaqlarımıza birinci işıq düşür. Ümumilikdə evimizin sahəsi 600-650 kvadratdır. Qaz, su, işıq daimidir. Sayğaclar və s. hər bir şey var. Ekranda gördüyünüz nömrələrlə əlaqə saxlayın. Gəlib əsaslı olaraq yerində evlə tanış olub qiymətdə razılaşa bilərsiniz. Bu ərazi üçün belə bir gözəl ev, yəni iki hazır tikili evimizdir. Ümumilikdə sahəsi 12 sotdur və çıxarışlıdır. Hal-hazırda çəkiliş etdiyim ev ümumi sahəsi 600-650 kvadratdır. Qaz, su, işıq, hər bir şey yerli yerindədir. İstilik sistemi var. Yəni qazanxana tərəfindən istilik təmin olunmuşdur. Ümumilikdə əmlak sahibi tərəfindən satılır. Yəni birbaşa olaraq əlaqə saxlayıb gəlib yerində qiymətləri alaşa bilərsiniz. Real müştərilərə gözə çarpan dərəcədə endirim nəzərdə tutulub. Böyük obyekt üçün ərazi axtaranlar, istirahat zonası, restoran, bağça və s. axtaranlar üçün əla bir variantdır. Bundan əlavə videonun altında öz şərhlərinizi yazmağı unutmayın. Kanalımıza abunə olun və belə gözəl evlərlə ilk növbədə siz tanış olun. Diqqətiniz üçün təşəkkür edirik.